qidiyə ihtiyac var. Bəlkə başqa bir yollarla bunu axtara və ümumiyyətlə bunun səbəblərini özümüz üçün də bir müzakirə edək. Qonaqları təqdim edeyim və müzakirəyə başlayaq. Peyman, Sərvər, Məsum, Şair, Cavanşir Məmmədov, əməkdar, artist, Ülviyyə Murtuzova, psixolog, psixoloji və sosial dəstək İctimai Birliyinin sədri, İlhamə Nasir, yazıcı. Xoş gəlmişsiniz hər biriniz. Ədəbiyyat adamlarını niyə bura çağırmışıq? Bu aydındır. Hürmətli sənətkarımız Cavanşir müəllimi niyə dəvət eləmişik? Bu da aydındır. Psixoloqu da dəvət eləmişik, çünki burada çox ciddi psixoloji problemlərimiz var. İllah da ki, bu psixoloji və sosial dəstək İctimai Birliyinin elə birbaşa işi bundan ibarətdir. Elə yeri gəlmişkən, Ülviyyə xanım, biz QHT-lərlə də bağlı məsələni müzakirə edəcəyik sizdən, çünki burada da suallar var. Amma mən istəyərdim birinci sualı Peyman bəyə verim. Niyə baş verir bu xəyanət və onun ağırlığı, ağrısı kimin üzərinə düşür? Birinci isə məncə sizin üçün daha uyğundur sualın birincisi. Əslində, xəyanətin bir o qədər də səbəbləri olmur. Çünki çox insanların qanındadır xəyanət. Yəni, insan hətta sevgili olan vaxtda, ya evlənən vaxtda, istər özündən, istər qarşı tərəfdən çox şeylər tələb edirsə, o insan xəyanətə meyillidir. Məsələn, toyumda filan müğənni olmalıdır və yaxud da mən filan formada geyinməliyəm mütləq, nə isə. Yəni, xoşbəxtliyi sevgidə deyil. Başqa xırda şeylərdə axtarır. Yəni, insan əgər o evliliklə xoşbəxt olacaqsa, onda toyda, oxuyan müğənni də, geyindiyi paltar da, oradakı yemək də, hər şey ikinci planda qalmalıdır. Amma çoxları var ki, deyir, bu olmasa mənim toyum olmayacaq. Yəni, bu reallıqdır, həqiqətən el insanı. Mən də təəccüblə baxdım, çünki o insan xəyanət eləyəcək, əlbəttə ki. O insana çünki ailə qurduğu şəxs maraqlı deyil. Bilci dəqiqə. Bu xəyanətə gedib çıxana qədər. Əgər bu insan artıq toyunda, nə bilim, və yaxud da digər o bizim mərasimlər, qutarmır, yeni-yeni mərasimlər çıxır. Əvvəlcə xına yaxdı, indi yəqin birazdan ciyər axşama şeyləri, mərkəzləri açılacaqdır. Yəni, normal tendensiya artmağa doğru gedir. Yaxşıdır, qoy insanlar sevinsin, gülsün, şənlənsin, mən bunun əleyhinə deyiləm, amma bir hər şeyin əndazəsi olmalıdır. Əgər o vaxtdan artıq tələblər qoyulursa və bu olmasa toyumuz olmayacaq, qoy olmasın, elə toy. Elə toy olmağındansa olmasın, hə, Sərvər müəllim? Mən öncə tamaşaçılarımızı salamlayıram.